Rusiyanın Bryansk vilayətində hərbi hissə yanıb. Bu barədə Ukrayna Telegram kanalları məlumat yayıb. Məlumata görə səhər saatlarından 4 partlayış səsi eşidilib. Ardınca yanğın başlayıb. İşğalçı Rus ordusunun Ukraynada döyüşlərində istifadə edilmiş hərbi texnikası təmir üçün bu hərbi hissəyə gətirilibmiş. Yanğın nəticəsində onların əksəriyyəti yanaraq tam yararsız hala düşüb. Xatırladaq ki, son vaxtlar Rusiyada yanğınların sayı artıb.